devreğini çızdırıp koyamam seni. Bana oğulakin patlı işe ver budur. Azırı hem aylıklı yap oturttu. Assalamu alaikum, Xorazm Online kanalına abunacıları, ağala ülkeler gelesin gillər, sizler bilen yeni bir mətə görüşüb, durğamdan xursant mən dostlar. Dostlar, bugünkü videomuzdan sizler de yardımlarınız gerek, novu yardım desinizler, videoya like basıb, yaxşı aşı komentarı yazıb, İma, Telegram, Adna Klasniki, bana padilisiyyat verseninizler, sağol işini zor nətkən bolar edinizler. Yine şimdi tayfadaki adamla vasıla bloggerler like'ın artından milyon pul işlevi açıflaşın için tülentçiler de like soru veresler degen komentarlardan okup kalama yok sizler yanlış asılar. Like nime özüm için sorab durganım yok bu birinciden ikinciden like'ın sanana karab like akarab YouTube hiç kaçan pul töremidi. Like bu prosta videonun ratingini aşırıb gerekli yerlere yetib barış için kingrak tark alışı için yardım beredi xalas. Kin yine şunu tayfadaki adamlar komentara yazıp duradı. Mən sənin videolarına dislike basam həzətəmən deyən komentarı edəm oh qalaman. Əgər sizlər mənim videolarıma dislike basıb həzətəm bolsanızlar, davay dakansa dislike'ını basıb həzətə verinlə, mənim qarşılığım yox. Mənə ən gərəkli yeri videolarımı kaldırmayı görüb barsanızlar boldu. Demək videoya gələtəm bolsa hazır koyacak videolarım yeni yarıklı nəzarat kılı üçün məsul şahslara karatılgan bolaşlara yetib barışı gerek. Hazırkı video müracaatımız yeni yarıklı tümənində kərbiz zoğudda işləb iş haqqını olmayan ağamızdan gəgən şu videonu görüb çıxamız ki kingi müracaata ötəmiz. Mən prezidentə yollama yollayadım mı? Blogerlər haqiqatı çıxartdıbdı. Şəxsən prezidentimə yollamam Xarəzm vilayəti Yanqarıq tumanı qış zoğutunda işləyəm mən mi? Qarmış qışlağında. Bahtiyar Tayrop deyənin qolunda işlədim. Mənə pulumu vermədi. İnan 4 ay oldu. Pandemiya dövründə mənə umman pulumu vermək, 10 balamız, 10-umsan pulumuzu vermək. Dövrəyini çızdırıq qoyamam səni. Mənə oğulakin patlı işə verib oturdu, deyim gəlbdaydı. Mən qorxub üyümdən çıxmayam oturtmam. Mənə yardım verişini sorayım. Şu meselede çıktık mı? İnan Yanqarıq Tumanı Prokuraturasına arıza bir neçə mərtə yazğanmam mən. Məni hep sözüm tınlanmadı inan. Yengi video müracaata gələt olan bolsa Yanqarıq Tumanı Gülünbağ Qışlağı Vəkillər Məxəlləsindən gəldi. Bu əfkəmizdən muammaları həlb olmayı gəl yatırırken kəm təmin ləngələr röyxətinə girətilgən hər ikinci görüb nagiranı ikən yaxşısı bətəfsiliraq şu videoda özləyiniz görüb, danışıb komentariyada da özləriniz fikirlərinizi kaldırınlar. Mən Cümə Niyazova Nəsibə Sultanovna Xarəzm vilayəti Yanqarıq Tumanı Vəkilləri Məhəlləsində yaşayım. Hürmətli Prezident atamız Arzalaşqan 2 sotikli nominalı Üycay Bərgənədir. Yanqarıq Tumanı abadallaşdırış işçisi olub işi ilədim. 6 ay işten idara təşkilatımız 6 ay işten çekletip koydu. 6 ay iş hakkımını mene beremen ina beremen de bermin koydu. 6 ay men kredit tuluğunu tölemin yardımcı muhtaç olup kaldım. Hazırkı vaxtda yenə də Yanqarıq Tumanı abadallaşdırış işçisi olub işləb yatırmam. Mənim hazırkı vaxtda həm aylık maaşım dokumentdə 1,5 milyon tölənədə onu çıxıb durğan pulu 1 milyon 300 aylık maaşımı şimdi hep hazır ki vakitte de onu hazır hadi onu şu aylık miktarında taşak tuttu. Hazır hem aylıkını yap oturttu. Teşkil edilen adam yok. 6 ay iş hakkımı sorasam hakimlik prokurora var dedi prokurora varsan 3 ay almasan hadi üzüm bile eredim de
aylık maaşını hazıran kalagan vakta çirip kalagan bakanı yazıp oturttular. Beni turmuş ortağım ikinci grup bana giranı yangarıp dumanı davalap bilmeyeni üçün ülke valisada vilayet ülke valisasında karantin devrinde 3 ay 4 ay yatıp geldik. Ben hazır şu 3 ay 4 ay alıp yatkanım için boynuma karza batık kaldım. Ne mahalleden ne hakimlikten yardım hiç kendi maddi yardım verilmedi. Şu vakta doğum. Kurmedi prezidentimizden benim ailemge yardım verişini sorayım. Mahalleden prezident tamamen ihtiyaç med ailelerine verilen puldan iki nefere verildi. Üzü ailede beş nefer bulup yaşayımız. Hürmetli prezidentimiz görüp oturgan bulsa şu ailemge yardım verişini iltimas kılıp kalamam.